Azərbaycanın səsi bala verilişi başladı. Və bura Nazpəri xanımın uşaqlarını, yəni onun tələbələrini, iştirakçılarını dəvət edəcək. Və yenə də duet həftəsidir. Ruslan, görək kimlər ifa edəcək? Bəli, Günay, bir daha hər kəsi salamlayırıq Şoki Moki otağından. Möhtəşəm bir layihəni izlədik, amma sıra gəlib çatdı. Yarışmanın başlamağına bugün Nazpəri xanımın tələbələrlə başlayırıq. Duet həftəmizi açıq elan edir. İntiqam Abdullayev SMS kodu 3-dür. Yanıma dəvət edirəm İntiqamı. Və onun duet ortağı isə Cəfər Əliyevdir. Onun isə SMS kodu 8-dir. Xoş gördük sizi. Necəsiz? Hazırsınızmı bugünkü həftəmizi, yarışmamıza? Nə oxuyacaqsınız? Azərbaycan. Azərbaycan mahnısı. Necə keçib məşqlər? Hazırsınızmı səhnəyə? Bəli. Nazpəri xanım sizinlə məşq eləyibmi yaxşı? Bəli. Bəli. O zaman vaxt itirmədən sizi yola salıram səhnəyə ki, gedin yerinizi tutun. Mən sizə xatırladım ki, İntiqamın SMS kodu 3, Cəfərin SMS kodu 8-dir. Bir səs üçün 8401-ə, 10 səs üçün 8810-a və 50 səs üçün 8650-yə İştirakçıların SMS kodunu yazıb göndərə bilərsiniz. Biz isə gəlin, onların məşq prosesindən hazırlanan bir video süjeti izləyək. Mən Cəfər Əliyev, 12 yaşındayam. Mənim bu yarışmaya gəlməyimin səbəbi birinci olub Azərbaycanımızın musiqisini tanıtmaqdır. İntiqamdır. Mənim 14 yaşım var. Mənim məqsədim bu yarışmanın qalibi olmaqdır. Qardaşlıq dünyasısan, anamın.
Çox sağ olun, uşaqlar. Hər zaman səsiniz bax belə güclü, qüvvətli olsun. Gördünüz? Müsiflər də sizi ayaq üstə alqışladı. Sizi Şokimoki otağına yola salırıq. Güzel. Azərbaycanla başladıq, ey vətənlə bitirdik. Sizi yola salırıq. Çox kısa olaraq, bəli, çox kısa olaraq. SMS-lərə stop deyirik və hazırda Nasper xanımın komandası bəli. Buradadır. Seçim zamanıdır. Xahiş edirəm müsiflərdən tez bir zamanda qərar verir. Çünki verişimizin bitməyini çox az qalıb. Cəfər Əliyev, Şokimoki otağına. Cəfər Əliyev bugün bizimlə qalır bu həftə. Bəli. Təbrik edirik.